Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rövnəq İbrahimovla Abdullayev Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Rövnəq İbrahimovlu Abdullayev Azərbaycan Respublikası İqtisadiyyat Nazirinin müavini təyin edilib. Bundan əlavə Rövşən Çingizoğlu Nəcəf Azərbaycan Respublikası İqtisadiyyat Nazirinin birinci müavini vəzifəsindən azad edilib. Dövlət başçısının digər sərəncamı ilə Rövşən Çingizoğlu Nəcəf Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse prezidenti təyin edilib. Sərəncama əsasən Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti təyin olunana dək həmin vəzifənin müvəqqəti icrası Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse prezidenti Rövşən Çingizoğlu Nəcəfə həval edilib. Bundan başqa prezidentin digər sərəncamı ilə Rövşən Nəcəf Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin müşahidə şurasının tərkibindən çıxarılıb. Kəbəcər rayonu istiqamətində mövqelərimiz atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Belə ki, fevralın 9-u saat 22:00-dan etibarən fasilələrlə bir neçə saat ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyli yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan istifadə etməklə atəşə tutub. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Və əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Son günlər ölkədə koronavirusa yoluxma kəskin artır. Bunun əsas səbəbi omikron ştammıdır. Çünki yeni ştamm daha yoluxdurucudur. Bunu Səhiyyə Naziri Teymur Musayev keçirdiyi briefingdə deyib. Nazirin sözlərinə görə hazırda ölkədə koronavirusla bağlı vəziyyət idarə olunan və nəzarət altındadır. Xəstəxanaya çatdırılma və müalicə ilə bağlı heç bir problem yoxdur. Omikronla bərabər hələ delta variantı da gündəmdədir. Reanimasiyaya düşən pasiyentlərin arasında bunu müşahidə edirik deyə nazir vurğulayıb. Səhiyyə Nazirliyinin nəzdində vahid səhiyyə çağrı mərkəzi yaradılacaq. Bunu Azərbaycanın Səhiyyə Naziri Teymur Musayev bugün keçirdiyi briefingdə deyib. Onun sözlərinə görə, hər bir vətəndaş həmin mərkəzə müraciət edərək tiblə bağlı istənilən sorğunu ünvanlaya biləcəklər. Bununla da vətəndaşların problemlərinin həllinə və sorğusuna operativ şəkildə cavablandırılmasının nail olacaq. Təbii ki, Nazirliyin rəsmi saytı vasitəsilə daxil olan müraciətlər də qəbul olunaraq dərhal cavablandırılacaq. Eyni zamanda, kağız daşıyıcılar vasitəsilə daxil olan müraciətlərə də davamlı olaraq operativ və effektiv baxılması təmin ediləcək deyə nazir vurğulayıb. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Baş Naziri Nikol Paşinyan ölkə parlamentində çıxışı zamanı bir il ərzində hələ birinci müharibədən itkin düşmüş 108 nəfərin qalıqlarının Azərbaycan tərəfinə verilməsi ilə bağlı açıqlamasına münasibət bildirib. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Məlumatda deyilir. Maraqlıdır ki, hələ birinci Ermənistan-Azərbaycan müharibəsində itkin düşmüş 4000-ə yaxın Azərbaycanlı barədə hər hansı məlumatı təqdim etmək üçün Ermənistanın 30 il gözləməyinin səbəbi nə olub? Bununla bağlı indiyədək Ermənistan hökuməti tərəfindən hər hansı açıqlama verilməsə də, 30 ildən sonra itkin düşmüş minlərlə Azərbaycanlıdan cəmi 108 nəfərin qalıqlarının verilməsinin səbəbləri sırasında əlbəttə azad olunmuş ərazilərimizdə Azərbaycanlıların kütləvi məzarlıqlarının aşkar edilməsi və dəlillərin beynəlxalq ictimaiyyətə təqdim edilməsi yer alır. Xatırlatmaq istərdik ki, Azərbaycan 44 günlük müharibədən dərhal sonra heç bir qarşılıq gözləmədən və hələ 1-ci Ermənistan-Azərbaycan müharibəsindən itkin düşmüş minlərlə Azərbaycanlı haqqında Ermənistan tərəfindən hər hansı məlumat verilmədiyi bir halda 1700-dən çox erməni hərbçisinin cəsədini humanizm prinsiplərindən çıxış edərək qarşı tərəfə təhvil verib. Qeyd etmək istərdik ki, Azərbaycan tərəfi itkin düşmüş şəxslərlə bağlı məsələni prioritet olaraq gündəlikdə saxlayır.
və hələ də taleyi barədə hər hansı məlumat olmayan 3700-dən çox azərbaycanlı barədə, o cümlədən kütləvi məzarlıqların yerinin müəyyən olunması üçün bu məsələdə bilavasitə məsuliyyət daşıyan Ermənistan tərəfinin növbəti 30 il susqunluğuna icazə verilməyəcək, deyə məlumatda bildirilib. Azərbaycanın Rusiyadakı səfirliyi özünü Artsaxın prezidenti kimi təqdim edən Aray Karotunyanın Moskvaya işgüzar səfər etməsi və burada Rusiyanın vəzifəli şəxsləri ilə görüşlər keçirməsinə dair bir sıra erməni kütləvi informasiya vasitələrində yayılmış xəbərlərlə bağlı bəyanat yayıb. Səfər zamanı Karotunyan Rusiyanın heç bir dövlət qurumunun nümayəndəsi tərəfindən qəbul edilməyib. Əldə etdiyimiz rəsmi məlumat əsasən adı çəkilən şəxs Moskvaya şəxsi işləri ilə əlaqədar gəlib və burada bəzi soydaşları ilə görüşüb. Qısa müddətli səfər zamanı Rusiyanın heç bir dövlət qurumunun nümayəndəsi tərəfindən qəbul edilməyib. Səfirlik bir daha qeyd edir ki, bu kimi məlumatların erməni mətbuatında yayılması təxribat xarakteri daşıyır və həqiqəti əks etdirmir, deyə məlumatda qeyd olunub. Batsirai tropik siklonu Madagaskarda azı 100 nəfərin həyatına son qoyub. Bu barədə Madagaskar Tribun nəşri məlumat yayıb. 5 kommunada 101 nəfərin ölümü təsdiqini tapıb. Nəşrin məlumatına görə, insanların çoxu şaxtalı külək və sürüşmə nəticəsində evlərin uçması hadisəsində həlak olub. Adanın şərqində yerləşən İkongo qraflığı 4 gün əvvəl siklonun təsirinə məruz qalan ilk ərazi olub. Madagaskarın təbii fəlakətlərin nəticələri ilə Mübarizə Milli Bürosunun məlumatına görə, fevralın 6-sına keçən gecə siklon nəticəsində bir çox ərazilərdə yaşayış binaları dağılıb, elektrik şəbəkələri isə sıradan çıxıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 11-də Bakıda və Abşeron yarımadasında gözlənilən hava şəraiti açıqlanıb. Belə ki, yarımadada arabir yağış yağacağı, səhər kəsiləcəyi, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal qərb küləyi günün ikinci yarısında cənub qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 2-5, gündüz 7-9 dərəcə, Bakıda gecə 3-5, gündüz 6-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında havanın arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 7-12 dərəcə, dağlarda 3-8 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 14 dərəcə edək şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.